İsa bütün bu sözləri bitirəndən sonra şagirdlərinə dedi. İki gün sonra Pasxa bayramı olacağını bilirsiniz. Bəşər oğlu çarmıxa çəkilmək üçün təslim ediləcək. O zaman başçı kahinlər və xalqın axsaqqalları Qayafa adlı baş kahinin həyətinə toplaşdılar. İsanı hiylə ilə tutub öldürmək üçün suiqəst hazırladılar. Amma deyirdilər, bunu bayramda eləməyək, yoxsa xalq arasında qarışıqlıq düşər.